Hər vaxtınız xeyir olsun. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərimanov rayonu Əhməd Rəcəbli 221 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. Paytaxtımızda bərk məişət tullantılarının yığılması, daşınması və çeşidlənməsi layihəsinin icrası uğurla davam edir. Belə ki, ətraf mühitin qorunmasında vacib rol oynayan bu layihənin həyata keçirilməsində əsas məqsəd paytaxt sakinlərinə göstərilən kommunal xidmətlərin keyfiyyətinin daha da artırılması, Bakı şəhərinin təmiz saxlanılması, ətraf mühitin və əhalinin sağlamlığının qorunması, ekoloji mədəniyyətin formalaşması və iqtisadi səmərənin əldə olunmasıdır. Layihə haqqında ətraflı həmkarım Fariz Osmanlı danışacaq. Bakı Şəhər İcra Hakimiyyəti və Böyük Britaniyanın Mott McDonald şirkətinin birgə həyata keçirdiyi bərk mənşət tullantılarının yığılması, daşınması və çeşidlənməsi layihəsinin icrası uğurla davam edir. Layihənin tələblərinə uyğun olaraq ilk növbədə Yasamal rayon ərazisində 460 ədəd konteyner meydançası yaradılaraq, bura yaşıl və narıncı rənglərdə yeni və müasir konteynerlər quraşdırılıb. Əraziyə cavabdehlər təyin olunub. Layihənin vacib istiqamətlərindən olan vətəndaşların maarifləndirilməsi işlərinə Bakı Şəhər və Yasamal rayon İcra Hakimiyyətlərinin məsul əməkdaşları, bələdiyyə və təsərrüfat xidmətlərinin işçiləri, gənclər və könüllülər cəlb edilib. Bakı Şəhər İcra Hakimiyyətinin və Regional İnkişaf İctimai Birliyin birgə imzalanmış memorandumu çərçivəsində də İctimai Birliyin könüllüləri sakinlərin maarifləndirilməsində yaxından iştirak edirlər. Sakinlərlə məhəllələrdə, ictimai yerlərdə görüşlər keçirilir. Mənzillərə yaşıl, narıncı rənglərdə paketlər, izah edici bukletlər paylanılır. Eyni zamanda məhəllələrdə, binaların girişlərində maarifləndirici posterlər vurulur. Layihənin uğurla həyata keçirilməsi Bakı şəhərinin təmiz saxlanılmasına, ətraf mühitin və əhalinin sağlamlığının qorunmasına, ekoloji mədəniyyətin formalaşmasına və iqtisadi səmərənin əldə olunmasına xidmət edəcək. Martın 9-u Real TV-nin efirində problem verilişi olaraq vətəndaşlarımızın şikayətləri əsasında General Şıxlinski küçəsinin uzun müddət ərzində yarımçıq qalmış təmiri ilə bağlı reportaj hazırladıq və cəmi bir ay ərzində problem öz həllini tapdı. Küçə demək olar ki, tam asfaltlanıb, piyada səkiləri isə nəhayət ki, bərpa olunub. Bu görüntülər problemin mart ayında efirə getmiş sujetindəndir. O zaman Xətai rayonunun sakinləri Əliağa Şıxlinski küçəsinin bərbad vəziyyətdə olmasından şikayət edirdilər. Onların problemini işıqlandırandan sonra Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxlayarkən məlum olmuşdu ki, həmin küçənin təmir və yenidən qurma işləri bu il ərzində baş tutacaq. Niyə bu xatırlatmaya ehtiyac duyduq? Çünki artıq haqqında danışdığımız problem arxada qalıb. Belə ki, hazırda Əliağa Şıxlinski küçəsində təmir işləri görülür. Yolun böyük bir hissəsinə artıq yeni asfalt örtüyü çəkilib. İşlər əsasən ən işlək ərazilərdə nəqliyyat vasitələrinin, o cümlədən də sosial obyektlərin yerləşdiyi, müntəzəm sərnişin daşıma ilə məşğul olan avtobusların hərəkət etdiyi ərazilərdə aparılır. Onlardan biri, deməli, Niyapıl dairəsindən Nəsrəddin Tusi və Məhəmməd Adi küçələrinə qədər olan hissədə Əliağa Şıxlinski küçəsidir ki, 1,8 kilometr ərazidə hal-hazırda yenidən qurma işləri aparılır. Artıq 1 kilometr ərazidə işlər yekunlaşmaq üzrədir və növbəti mərhələdə artıq 800 metrli ərazidə işlərin davam etdirilməsi aparılır. Bu işlər paralel olaraq kommunikasiya xətlərinin çəkilişi ilə məşğul olan qurumlarla birgə həyata keçirilir. Yəni kommunikasiya xətləri çəkilişləri yekunlaşma ardıcılına uyğun olaraq da ərazidə təmir işlərinin həyata keçirilməsi bizim tərəfimizdən təmin olunur. Anar Nəcəfli Əliağa Şıxlinski küçəsində tam müasir yol infrastrukturunun qurulduğunu da bildirdi. Piyada səkiləri vətəndaşların avtomobil yolunu küçəni keçməsi üçün xüsusi pandus hissələr qurulur. O cümlədən də piyada zolaqları çəkiləcək inşallah layihənin yekununa doğru. Təmir işləri təkcə adı çəkilən küçə ilə yekunlaşmır. Belə ki, Xətai rayonunun Xudu Məmmədov küçəsində də təmir işləri həyata keçirilir. Orada da yəni tam olaraq asfabeton örtüyün yenilənməsi, yeni piyada səkilərin qurulması istiqamətdə işlər aparılır və qeyd edim ki, Xətai rayonu üzrə bu ilin investisiya proqramına görə digər küçə və yollar da var ki, proqramda nəzərdə tutulan növbəti mərhələlərdə, yəni burada işlərin yekunlaşması ardıcılına uyğun olaraq digər küçə və yollarda da təmir işlərinin həyata keçirilməsi tərəfimizdən təmin olunacaq. Ümumilikdə Xətai rayonunda son 2 ildə 41,5 kilometr yol asfaltlanaraq istifadəyə verilib. Növbəti illərdə də bu istiqamətdə işlərin davam etdiriləcəyi gözlənilir.
Elə bir neçə gün öncə Maştağı qəsəbəsinin Gülçülü safxozunda yaşayan sakinlərin problemlərini də işıqlandırdıq. Çox keçmədi ki, onları narahat edən problemlərin bir qismi öz həllini tapdı. Bu mənzərə yəqin ki, tamaşaçılarımıza tanışdı. Bir neçə gün öncə verilişimizə edilən müraciət əsasında Maştağı qəsəbəsi Gülçülü safxozu adlanan ərazidə olan antisanitar vəziyyəti işıqlandırmışdıq. O zaman sakinlərə Sabunçu rayon icra hakimiyyəti tərəfindən ərazidə olan problemlərin aradan qaldırılması ilə bağlı söz verilmişdi. İndi isə sizə nəticəni təqdim edirik. Ərazidə olan zibilliklər yığışdırılıb, antisanitar vəziyyət aradan qaldırılıb. Tək ki, sakinlərin digər problemləri də belə sürətlə öz həllini tapsın. Belə, problemlər öz həllini tapdıqda məyimizin hədər getmədiyini hiss edirik və bu bizi daha da həvəsləndirir. Ümid edək ki, problemlərin bir çoxu tezliklə öz həllini tapacaq. Azərişıq Açıq Səhmdar Cəmiyyəti Xaçmaz şəhəri ərazisində elektrik enerji təchizat sistemini tamamilə yekunlaşdırmaq üzrədir. Sözü gedən Günəşli küçəsinin sakinləri də verilişimizə müraciət ediblər, onlar da onları narahat edən problemin bugün də sabahda həll olunacağı günü səbirsizliklə gözləyirlər. Xaçmaz şəhərinin Günəşli küçəsinin sakinləri elektrik dirəklərinin qəzalı vəziyyətindən şikayətçidirlər. Dediklərinə görə mövcud dirəkləri özləri qustar üsulla ağacdan düzəldiblər. Bu isə bir balaca küləyə sən kimi elektrik enerjisinin verilişində problemin yaranmasına səbəb olur. Elə küçədəki elektrik xətləri də təhlükə saçır. Hətta bir neçə yerdə kabellər qaz xətlərinə bağlanıb. 15 ildir biz bura köçmüşük. Bizim bu ışıqlar bu vəziyyətdədir. Bu stolbaları da özümüz çinardan, minardan bastırmışıq bura. Ərzə də yazıb vermişəm müdiriyyətə, neçə də şikayətə gedmişəm. Deyir, sabah gəlib düzəltəcək, bir gün deyəcək. Kabel xətləri hamısı artıq qaz turbalarının üstünə bağlanıb. Onlar da gələcək uşaqlar üçün təhlükədir. Bir yağış yağanda, bir qar yağanda o stolbalarımız bizim yerindən çıxıb düşür. Görürsünüz, bu şahid olduz ki, elə bir hörümcək torlardır hər bir stolbalar. Cəmaat çıxır özü öz hesabına bir kabel alır, biri şunur alır. Burada çox da kasıb insanlardır, varlı insanlar yoxdur. Hərə özü 10 metr şunur alır, calıyır başına ki, cəhənnəmə işıq yansın, nəsə olsun. O da effekt vermir. Bizim yeganə bugün xahişimiz odur ki, Azərbaycanın hər bir yerində bugün kabelləşmə gedir. İmkan varsa bizi də kabelləşdirsinlər. Biz də bir xoş görək də, axır işıq bir balaca küləyə sən kimi sönür. Bir balaca küləyə olan kimi başlayır elə bir ki, svarkarlıysan. Sakinlər bildirir ki, dirəklərin və xətlərin qəzalı olması səbəbindən tez-tez qısa qapanmalar baş verir. Nəticədə məişət texnikaları sıradan çıxır. Mənim evdə 3 dənə bir daha məişət əşyəm yanıb, navisi altındadır. Qonşunun televizoru yanıb. Televizora baxa bilmirik, biz dünyadan məhrumuq. Bilmirik ki, həyatda nə var, nə yox. Yəni, işıq zəifdir? Bəli, miqatlı işıq. Gidirəm, müdürəyə deyirəm, deyir ki, boşluq var. Ay, balam, gəlin bunu. Əncəmliyün, bir dərdliyün, biz nə qayraq, biz kimə deyək dərdimizi? Mənim evimə gedən şunul, bu gələn linadan güclüdür. Bir abırsa da xəstəmədə içində qalasın, bəli ışıqla, bunun xəstəsi var, uşağı var. Axşam işdən gəlsin, sıratın var, ışıq yoxdur, köz kimidir, qardır. Nədir problem? Problem, qardır, bu ışığı değişmək lazımdır, megatliyir ışıqlar. Dəhşət gündədə, bir abırçı gündədir ışıqlar. Günəşli küçəsinin işıq problemi ilə bağlı Azərişıq Açıq Səhmdar Cəmiyyətindən bildirildi ki, məsələ tezliklə həllini tapacaq. Artıq yaxın günlərdə işlərə start veriləcək. Xaçmaz şəhər ərazisində Azərişıq Açıq elektrik enerji təchizat sistemini tamamilə yenidən qurma işlərini demək olar ki, yekunlaşdırmaq üzrədir. Sadəcə o siz deyən ünvanda işlər qalıbdır. Onlar da ki, belə deyə həftənin ikinci günü həmin ərazidə işlərə start veriləcək. Bugün və həftənin birinci günü həmin əraziyə mal materiallar, naqillər, dayaqlar, sayğaclar çatdırılacaq. Həftənin ikinci günündən isə siz deyən ünvanda işlərə start veriləcəkdir. Bizə isə Günəşli küçəsinin sakinlərinə göz aydınlığı vermək düşür. Azərişıq rəsmisinin də dediyi kimi probleminiz yaxın 3 gün ərzində həll ediləcək. Aprelin 29-unda Abşeron rayonunun Xırdalan şəhərində 119 saylı marşrut xətti üzrə hərəkət edən avtobusda sərnişinlə sürücü arasında baş vermiş insidentin görüntüləri sosial şəbəkələrdə yayımlanıb. Dərhal Abşeron rayon polis idarəsinə əməkdaşları tərəfindən görülmüş tədbirlərlə həmin şəxsin 17 yaşlı Orxan Abbasov olması müəyyən edilərək idarəyə dəvət olunub. Hadisənin təfərrüatı İlkin Abbası reportajında.
İctimai nəqliyyatda sərnişin sürücü münasibətləri hər zaman müzakirə mövzusu olub. Lakin bu mübahisələr hələ də səngimək bilmir. Dünən Abşeron rayonu Xırdalan şəhərində 119 saylı marşrut xətti üzrə hərəkət edən sərnişin avtobusunda insident yaşanıb. Avtobus sürücüsü elə xidmətdə olduğu rayon sakini tərəfindən döyülüb. Hadisə dünən saat 12 radələrində baş verib. 10TG080 qeydiyyat nişanlı avtobusa arxa qapıdan daxil olmağa çalışan sərnişinə sürücü marşrut xəttinin kart sistemi ilə fəaliyyət göstərdiyini bildirir. Bunu qəbul etməyən və keyfi bozulan sərnişin irəli gedib avtobus sürücüsünə hücum edərək yumruqla zərbələr indirir. Sürücünü təhqir edir, daha sonra isə ürək soyumayıb onu döyür. Zərər çəkən şəxs Əli Rızayevin iddiasına görə onu döyən şəxsin yanında olan qadın sürücüyə şər və böhtanlar yağdırır. Bizim marşrut kart sisteminə keçdiyinə görə, yəni biz elə təlimatlandırıblar ki, yəni arxa qapıdan minmək olmaz. Qabaq qapıdan minirsən, arxa qapıdan düşürsən. Mən də o yoldaşa dedim ki, zəhmət olmasa gəl qabaq qapıdan min, kartı vur. Onun üstündən mübahisə düşdü, yəni mən heç nə demədim. Qalxdı, yumruqla vurdu mənim gözümə. Mən ona artıq söz demədim. Onun üstündən elə qalxdı, elə bir mənim gözümün altına belə yumruq vurdu da. Bu gözümlə rahat gördüm, bu gözümlə yəni bunu bağlayanda yəni rahat görə bilmədim. O xanım mənə dedi ki, bəs mən deyəcəm, sən məni söydün, o da səni vurdu. Dedim ki, bu göz qabağındadır. Mən sizi niyə söyürəm ki? Yəni şər atırdı da. Yəni ki, fakt sən məni söydün, mənim oğlum səni vurdu. Dedim burada kamera var. Bizdə yəni müdiriyyət tərəfindən yəni dərhal izlənilir. Necə olub, nətər olub, yəni hamısı real sübut olan bir şeydir. Həmin o şəxslər düşdü, qaçdı, getdi. Arxada bir taksi var idi. Minlilər ona çıxıb getdilər. Baş vermiş hadisə ilə bağlı Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev bildirdi ki, qeyd etməliyəm ki, avtobus sürücülərinə qarşı bu cür hərəkətlərin olması öz-özünə narahatlıq doğuran bir məqamdır. Çünki avtobusun sükanı arxasında əyləşən hər bir sürücü gün ərzində yüzlərlə sərnişinin təhlükəsi və rahat daşınmasına cavabdehdir. Və hazır ki, pandemiya zamanı da mübarizənin ön sıralarında yer alan peşə sahiblərindən biri məhz bizim avtobus sürücülərdir. Eyni zamanda bildiyiniz kimi avtobus ümumi istifadə olan nəqliyyat vasitəsidir və burada avtobuslarda daha rahat və daha təhlükəsiz istifadə etməyimiz baxımından vacib olan qaydalar var. Hansı ki, istər sərnişinlərimiz, istərsə də sürücülər bu qaydalara mütləq şəkildə əməl etməlidirlər. Bu məsələdə görünən hal odur ki, sərnişinlərdən biri sürücünün haqlı iradına olduqca aqressiv formada reaksiya verir. Sürücü burada öz vəzifə borcunu yerinə yetirir və bir daha qeyd edim ki, sürücü tələbində tam haqlı olub. Düşünürəm ki, məsələ araşdırılacaq və məsələyə müvafiq hüquqi qiymət veriləcək. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyindən də münasibət öyrəndik. Nazirlikdən bildirildi ki, aprelin 29-da Abşeron rayonunun Xırdalan şəhərində 119 saylı marşrut xətti üzrə avtobusda sərnişinlə sürücü arasında baş vermiş insidentin görüntüləri sosial şəbəkələrdə yayımlanıb. Dərhal Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən görülmüş tədbirlərlə həmin şəxsin 17 yaşlı Orxan Abbasov olması müəyyən edilərək idarəyə dəvət olunub. O, törətdiyi əməli etiraf edib və peşman olduğunu bildirib. Mən Abbasov Orxan Normaloğlu 29.04.2021-ci il tarixində saat 12 radələrində 119 nömrəli xətt avtobusun arxa qapısına minmək istəyərək sürücü arxa qapını bağladı və xəttin xəstəliyinə əziyyət çəkən anamı əlini qapı arasında qaldı. Buna görə əsəblərimi cilovlayamayıb sürücünün yumruğa vurdum, səhvimi etiraf edirəm. Ümid edirik ki, ictimai nəqliyyatda bir də bu xoşa gəlməz hallarla qarşılaşmarıq. Odur ki, dəyərli sərnişinlər və digər yol hərəkəti iştirakçıları mütləq qoyulan qaydalara əməl edin və ictimai nəqliyyatın normal fəaliyyət göstərməsi üçün mövcud qanunvericiliyin tələblərini yerinə yetirin ki, sonradan peşmançılıq hissinizi cəmiyyətin qarşısında ifadə etməyə məcbur qalmayasınız. Problem verilişi bu həftəlik işini yekunlaşdırır. Uğurlu və problemsiz həftə sonu arzusu ilə sağ olun, salamat qalın.